Şirniyyatlar və növbə-növ desertlər Ramazan süfrəsinin bəzəyidir. Bu şirniyyatlar bayram sevincini artırmaq üçün xüsusi olaraq hazırlanır. Türk paxlavası bayramda ən çox istehlak edilən şirniyyatlardan biri hesab olunur. Türkiyədə paxlava deyəndə isə ilk ağla gələn Qaziantep paxlavasıdır. Paxlava çox incə açılmış qat-qat xəmirin arasına püstək, qoz və ya fındıq səplərək bişirilir. Daha da dadlandırılması üçün üzərinə şərbət tökülür. Usta tərəfindən ortalama 4-5 saatda əl ilə hazırlanan və Antep paxlavası kimi də tanınan bu şirniyyata Ramazan bayramında həm ölkə daxilində, həm də xaricdə böyük tələb var. Şirkətlər isə sifarişləri yerinə yetirmək üçün iş vaxtından artıq çalışırlar. Bayramın 9 gün tatil olması vesilesilə də Gaziantep'te və çevrilərində də insanlar tatilə gidiyor. Giderken hediye götürüyorlar baklava. Yine aynı dengeyi koruyoruz. Amerika'dan tutun da Japonya'ya kadar işte İsviçre, Almanya, Dubai özellikle Arap ülkelerinde tatlı tüketiliyor. Oralara gönderiyoruz. Tabii Türkiye'nin de yoğunluk İstanbul, Ankara, İzmir olmak üzere diğer şehirlerin hepsine ürünlerimizi yetiştirmeye çalışıyoruz. Antep paxlavasının istehsalı Ramazan bayramında da 2 qat artır. Belə ki, adi günlərdə Qaziantepdə gündəlik paxlava istehsalı 30-35 ton civarında olursa, Ramazan bayramında bu rəqəm 65-70 tona çatır. Ramazan bayramında bu məşəqqətli yolculuğa bayram siparişlerini almaya başladık. Siparişler 2 katına çıkmış durumda. Günlük Gaziantep'te genel olarak baklava tüketimi, baklava üretimi 30-35 ton oluyor. Ramazan bayramında bu 2 katına çıkıyor, 65-70 ton arasında. Ramazan'ın son günü dediğimiz gün bu yaklaşık 100 tona kadar tekabül ediyor. Gelen bayram siparişlerini yurt içine 24 saatte teslimat yapıyoruz ve bunu yurt dışına da 48 saatte adrese teslim sağlıyoruz. Sektör nümayəndələri bayramda bütün ölkə üzrə 6000 ton paxlavan satılacağını proqnozlaşdırırlar.